Azərbaycanda tələbə qızı oğurlayan şəxslə bağlı qərar qəbul edilib. Sumqayıt Apellyasiya Məhkəməsində adam uğurluğunda təqsirləndirilən Sadiq Nəbiyevin barəsindəki hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi başa çatıb. Sumqayıt Apellyasiya Məhkəməsində adam uğurluğunda təqsirləndirilən Sadiq Nəbiyevin barəsindəki hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi başa çatıb. Muğan TV Pravda Azər istinadən xəbər verir ki, hakim Azər İsmayılovun sədrliyi ilə keçirilən iclasda qərar elan olunub. Qərara əsasən onun şikayəti təmin edilməyib. Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə o 6 il müddətinə azadlıqdan məhrum edilib. Təqsirləndirilən şəxs cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. İttihama görə 1994-cü il təvəllüdlü Sadiq Nəbiyev evlənmək məqsədi ilə 30 oktyabr 2021-ci il tarixində saat 12:30-da Sumqayıt şəhər avtovağzalında etibarnamə əsasında idarə etdiyi mikroavtobus sərnişinin qismində əyləşmiş zərər çəkmiş Aminə Niyazovanı yaşadığı Şamaxı rayonuna aparacağına yalan vəd verib və onu Qubar rayonuna aparıb. Belə ki, o, ailə üzvləri ilə əlaqə saxlamaq istəyən qızın mobil telefonunu əlindən alıb sındıraraq yararsız vəziyyətə salıb. Bundan sonra Aminə təqsirləndirilən şəxsə müqavimət göstərərək avtobusun açıq olan qapısından çıxıb oradan uzaqlaşmaq istəyib. Lakin Sadiq zərər çəkmiş şəxsi tutub saxlayaraq avtobusun qapısını bağlayıb, bu zaman qızın sağ ayağı qapı arasında qalıb. Nəticədə o, Aminiyə bədən xəsarəti yetirib. Bundan başqa, Sadiq Nəbiyev zərər çəkmiş şəxsin həyat və sağlamlığı üçün təhlükəli fiziki zor tətbiq etmək hadisəsi ilə qızı Quba rayonunun Yerfi kəndi ərazisinə aparıb. Həmin ərazidə 31 oktyabr 2021-ci il tarixində saat 08 radələrinə dək idarə etdiyi mikroavtobusun içərisində saxlamaqla qanunsuz azadlığını məhdudlaşdırıb adam oğurluğu cinayəti törədib. Xatırladaq ki, Aminə Niyazova Sumqayıt Dövlət Universitetinin tələbəsidir.